Salam, əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz mətn üzərində iş, sintaktik əlaqələr və tabellik əlaqəsi haqqında məlumatdır. Bugün biz sizinlə hansı təlim nəticələri əldə edəcək? Biz bugün mətnə başlıq verməyi öyrənəcəyik, kontekstə uyğun olaraq sözlərin sinonimini müəyyənləşdirəcəyik və tabellik əlaqəsinin xüsusiyyətləri haqqında məlumat əldə edəcəyik. Dərsliyinizdə sizə başlığı olmayan mətn təqdim edilmişdir və sizin birinci tapşırığınız mətni oxuyandan sonra həmin mətnə başlıq verməkdən ibarətdir. Mətni adlandırmaq üçün sözsüz ki, birinci mətnindəki əsas fikri müəyyənləşdirmək, mətnin ideyası və mövzusu və məzmunu üzərində çalışmaq lazımdır. Gəlin mətnindəki əsas fikri müəyyənləşdirək. Mətndə gördüyünüz kimi Azərbaycanın dahi bəstəkarı və dirijoru Maestro Niyazinin dili ilə yüksək sənətkarlıq haqqında məlumatlar verilmişdir. Belə ki, Maestro Niyazi öz təəssüratları ilə, düşüncələri, təcrübəsi, fikirləri ilə gənclərlə bölüşərək bildirir ki, yüksək sənətkarlıq o deməkdir ki, o bütün dövrlərdə müasir olsun və ümumiyyətlə sənətin müasiri və qədimi yoxdur. Və mətnindəki əsas fikri biz burada qeyd etmişik. Yüksək sənət, yüksək sənətkarlıq həmişə müasirdir. Və hansı başlığı biz bu mətnə götürə bilərik? Bizə 3 başlıq təqdim edilib. Sənət müasir olurmu, Maestro Niyazi və müasir memarlıq. Mətndə bir gənc memarın düşüncələri paylaşıldığı üçün bizə belə bir başlıq da təqdim edilib. Mətndəki əsas fikrə uyğun olaraq biz bu başlıqlardan sənət müasir olurmu başlığını götürə bilərik. Qeyd etmək istərdik ki, mətnin başlığı söz, söz birləşməsi və cümlələrlə ifadə oluna bilər. Gəlin indi mətnindəki informasiyalardan istifadə etməklə təqdim olunan suallara cavab tapmağa çalışaq. Bizə hansı suallar təqdim edilib? Mətndə hansı Azərbaycan bəstəkarının adı çəkilir? Mətndə Maestro Niyazinin təəssüratlarından, düşüncələrindən danışılır və həmçinin orada qeyd olunur ki, Niyazi nümunə göstərərkən dahi Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin adını çəkir. Niyazi hansı operanı tamaşaya hazırlayırdı? Mətndən məlum olur ki, Niyazi Çaykovskinin Qara Toxmaqlı Qadın operasını səhnələşdirməyə hazırlaşırdı. Maestronun izahına görə Şekspir niyə müasir hesab edilir? Maestro belə izah edir ki, ümumiyyətlə sənətin müasiri və keçmişi və ya qədimi yoxdur. Sənət o vaxt müasir hesab edilir ki, orada toxunulan məsələlər, deyilən fikirlər insanlığın elə psixoloji məqamlarına toxunsun ki, o həmişə bütün dövrlərdə aktual olsun. Sənətdə müasirlik də məhz bu deməkdir. Gənc memar nə üçün maestrin evinə dəvət olunur? Bu barədə isə mətndə heç bir məlumat yoxdur. Deməli, bu suala biz mətndə cavab tapmırıq. Mətndə Maestro Niyazi haqqında hansı məlumatları əldə etdik? Bildiyiniz kimi, Niyazi Hacıbəyli Azərbaycanın görkəmli dirijoru və bəstəkarıdır. Maestro incəsənət xadimlərinə hörmət əlaməti olaraq verilən addır, ingilis dilində ustad deməkdir. Və biz mətndən öyrənirik ki, Maestro Niyazi Çaykovskinin Qara Toxmaq Qadın operasını tamaşaya qoymuşdur. Bu proses Türkiyənin İstanbul şəhərində baş verirdi. Ümumiyyətlə, Niyazinin nitqində şirin türk ləhcəsi hiss olunurmuş və Maestro Niyazini biz çox savunurmuş, savadlı və dərin düşüncəli insan və mütəxəssis kimi tanış oluruq. Mətndə kursivlə verilmiş sözlərin kontekstə uyğun sinonimlərini tapmaq tapşırılmışdır. Hansı sözlər verilib? Sözlərə diqqət yetirək, təəssüratlar sözü və mülahizələr sözü. Kontekstə uyğun sözün mənasını izah etməyi biz artıq sizinlə bacarırıq, həmçinin sinonimləri tapmağı da bacarırıq. Təəssürat hər hansı bir hadisədən, hər hansı bir söhbətdən insanda buraxılan iz, insanda formalaşdırılan fikir, təsir deməkdir. Bütün ziyafət iştirakçıları, Respublikanın tanınmış elm, mədəniyyət, incəsənət xadimləri, yaxın dostlar, qohumlar, maestronun şirin türk ləhcəsində söylədiyi təəssüratlara və yaxud biz bura deyə bilərik ki, şirin türk ləhcəsində söylədiyi düşüncələrə, fikirlərə və eyni zamanda müasir türk musiqisi və sənətçiləri haqqındakı mənalı düşüncələrinə məmnuniyyətlə qulaq asırdılar.
Biz tənsürat sözünü fikir, mülahizə sözünü düşüncə sözü ilə əvəz edə bilərik. İndi isə gəlin belə bir cümlə üzərində işləyək. Bildiyiniz kimi biz cümlə qurarkən və yaxud söz birləşməsi formalaşdırarkən sözlərin həm leksik, semantik, həm də qrammatik cəhətdən birləşməsinə nail oluruq. Gəlin verilmiş cümlədə sözlər arasındakı əlaqəni müəyyənləşdirək, hansı sözün hansı sözə aid olduğu üzərində çalışaq. Qızlar iri qırmızı albalıları zənbilə yığırdılar. Cümlənin xəbəri yığırdılar. Kim yığırdı? Qızlar. Deməli, xəbər və mübtəda arasında əlaqə var. Zənbilə yığırdılar. Nəyə yığırdılar? Cümlənin tamamlığıdır. Və zənbilə yığırdılar sözü də bir-birinə aiddir. Nəyə yığırdılar? Albalları. Bu da tamamlıqdır. Və albalları yığırdılar. Bu da yığırdılar sözünə aiddir. Necə albalları qırmızı və necə albalları iri? Qırmızı sözü albalları sözünə və eyni zamanda iri sözü də albalları sözünə aiddir. Bundan əlavə, iri və qırmızı sözləri arasında sadalama olduğu üçün onlar arasında da təbəssüslük əlaqəsi vardır. Cümləyə baxanda siz görürsünüz ki, hansı sözlər bir-birinin əlaqəyə girib. Deməli, bu sözlər arasında sintaktik əlaqə vardır. Sintaktik əlaqə cümlədə və ya söz birləşməsində sözlər arasındakı əlaqəni, qrammatik əlaqəni göstərir. Sintaktik əlaqələrin hansı növləri var? Sintaktik əlaqələr iki hissəyə bölünür. Tabesizlik və tabellik əlaqəsi. Deyib, bayaqki cümlədə gördüyünüz kimi iri və qırmızı sözləri arasında sadalama intonasiyası var idi və bu sözlər arasında tabesizlik əlaqəsi var idi. Tabesizlik əlaqəsinə bağlı olan sözlər tamamilə bərabər hüquqlu olur və bir-biri ilə heç bir asıllığı olmur. Tabellik əlaqəsinin isə üç növü var. Uzlaşma, yanaşma və idarə. Növbəti dərslərimizdə biz bunlar haqqında ətraflı məlumat əldə edəcəyik. Gəlin əvvəlcə bizə verilmiş cümləni oxuyaq və bu cümlədəki tabeli və tabesli əlaqəsində olan sözləri seçib qeyd edək. Cümlə sizin dərsliyinizdə verilmiş mətindən götürülmüşdür. Biz bir cümlə üzərində çalışacağıq. Digər cümlələr üzərində isə siz özünüz çalışacaqsınız və müəlliminizlə müzakirə edəcəksiniz. Bir vaxt gildən, kərbicdən, daşdan qurub yaradan memarlar sürət və texnika əsrinin bütün imkanlarından istifadə etmək üçün yeni, müasir materiallara əl atdılar. Nə etdilər? Əl atdılar. Cümlənin xəbəri. Kim əl atdı? Memarlar. Hansı memarlar? Bir vaxt gildən, kərbicdən, daşdan qurub yaradan memarlar. Nə məqsədlə yeni müasir materialları əl atdılar? Sürət və texnika əsrinin bütün imkanlarından istifadə etmək üçün nəyə əl atdılar? Materiallara və hansı materiallara müasir, hansı materiallara yeni materiallara. Gördüyünüz kimi biz cümləni sintaktik təhlil edərkən bir-birinə aid olan, yəni aralarında sintaktik əlaqə olan sözlərdən çıxış edərək sual verdik. Və gəlin, əvvəlcə biz tabesizlik əlaqəsində olan sözləri seçək, digər sözlər arasında olan əlaqələr isə tabellik əlaqələridir. Biz qeyd etdik ki, sadalama intonasiyası ilə bir-birinə bağlı olan sözlər arasında tabesizlik əlaqəsi olur. Yeni və müasir sözləri. Onlarda sadalama intonasiyası var və bunlar tamamilə bərabər hüquqludurlar, bir-birləri arasında tabesli əlaqəsi ilə bağlanıblar. Digər sözlər arasında, xəbər və mübtəda arasında, təyin və mübtəda arasında, zərflik və xəbər arasında, həmçinin tamamlıq və xəbər arasında olan əlaqələr tabellik əlaqəsidir. Əziz uşaqlar, sizə ev tapşırığı olaraq bütün dövrlər üçün müasir olan sənətkarlıq mövzusunda mühakimə xarakterli esse yazmaq tapşırılır. Əziz uşaqlar, bugün biz sizinlə elə bir dövrdə yaşayırıq ki, çox böyük tarixi anlar, tarixi hadisələr gözümüzün qarşısında baş verir. 30 il işğal altında qalmış ərazilər hamısı bizə qaytarılır. Bu bizim
dövlətimizin böyük qələbəsi siyasəti nəticəsində baş verir. Kəlbəcərin növbəti uğurumuzu, növbəti torpağımızın geri qaytarılması münasibəti ilə hamımızı təbrik edirəm. Əziz uşaqlar, bugünlük bu qədər. Özünüzü qoruyun, çalışın xəstələnməyəsiniz. Sağ olun, sağlıqla qalın. Salam, əziz uşaqlar. Bugünkü dərsiniz tam üslü qüvvətin əsas xassələri olacaq. Eyni əsaslı iki qüvvətin hasilini tapdıqda əsası olduğu kimi saxlayıb qüvvətlərin cəmini qüvvətə yazmaq lazımdır. Eyni əsaslı iki qüvvətin nisbətini tapdıqda isə yenə əsas olduğu kimi qalır, qüvvətlərin fərqini tapıb qüvvətə yazmaq lazımdır. Bu dediyimiz xassələri nümunələr üzərində tətbiq etməyə çalışaq. 3 üstündə mənfi 5-in 3 üstü 2-yə hasilini tapdıqda əsas olduğu kimi qalır 3 üstündə mənfi 5 üstə gələk 2 yazmaq lazımdır ki, bu da 3 üstü mənfi 3-ə bərabərdir. Mənfi üstü qüvvətin tərifinə görə bilirsiniz. Bunun da cavabı 27-də 1-ə bərabər olacaq. Y üstü 14 vur Y üstü mənfi 4 vur Y üstü 0 hasilini isə Y üstü 14 üstə gələk mənfi 4 üstə gələk 0 kimi yaza bilərik. Y üstü 10-a bərabər bir cavab almış oluruq. Eyni zamanda mən sizə keçən dəfə də demişdim, Y üstü 0-ın da cavabı 1-ə bərabərdir ki, onu da yenə hasili yerinə yetirdikdə eyni cavabı almış olarsınız. Gəlin indi qüvvətlərin nisbətinə baxaq. X üstü mənfi 8-i X üstü 17-yə bölmək üçün X-in üstündə Yəni, x olduğu kimi qalır. Mənfi 8-dən 17-ni çıxmaq lazımdır ki, burada da x üstü mənfi 25-ə bərabər bir cavab alırsınız. Mənfi üstlü qüvvətin tərifini tətbiq eləsək, burada da 1 bölünmüş x üstü 25-ə bərabər bir cavab alarıq. Gördüyünüz kimi, burada da kəsr ədədlərin qüvvətlərinin nisbəti göstərilmişdir. Burada da heç tərəddüd etmədən eyni xassiyyəni tətbiq edib, 2-də 3 üstü. 2-dən mənfi 2-ni çıxdıqda 4 alınır. Burada yerimiz az olduğuna görə birbaşa 2-də 3 üstü 4 yaza bilərik. Bu qayda ilə qüvvətlərin hasilinin və nisbətinin xassəsini tətbiq etmək üçün sizinlə nümunələrə baxa bildik. Tam üslü qüvvətin daha bir xassəsinə baxaq. 2 ədədin hasilinin qüvvəti bu ədədlərin qüvvətlərinin hasilinə bərabərdir. Odur ki, onu da nümunələr üzərində tətbiq etməyə çalışaq. 4x üstündə mənfi 2 ifadəsini 4 üstündə mənfi 2 vurulmuş x üstü mənfi 2 yazıb 1 bölək 16x kvadratına bərabər bir cavab almış olarıq. Növbəti nümunəmizdə də xassəmizi tətbiq edək. Bildiyiniz kimi mənfi ədədin cüt qüvvəti müsbət ədəd olduğundan heç bir işarə yazmırıq. Cavabımız 2 üstü 4, y üstü 4, z üstü 4 olacaq ki, burada da 2 üstü 4-ün qiymətini də hesablayıb, 2-nin 4-cü qüvvəti 16-ya bərabərdir. Bilirsiniz, 16, y üstü 4, z üstü 4 kimi bir cavab almış oluruq. 2 ədədin nisbətinin qüvvəti həmin ədədlərin qüvvətlərinin nisbətinə bərabərdir. Bu da tam üslü qüvvətin növbəti xassəsidir. Onda gəlin, onu da nümunə üzərində tətbiq edək. 5x-in 9-a nisbətinin kvadratı 25x kvadratını 81-ə nisbəti kimi yaza bilərik. Növbəti tapşırığımızda da xassəni tətbiq etsək, burada artıq qüvvətlərin nisbəti verilib. Burada da y bölünmüş 10-un üzərinə mənfi 5 yazsaq, yenə də xassəmizi tətbiq etmiş oluruq. Növbəti xassəmiz qüvvətin qüvvətə yüksəlməsi xassəsidir. Qüvvəti qüvvətə yüksəltdikdə əsas olduğu kimi qalır və qüvvətlərin hasili tapılır, qüvvətdə yazılır. Uşaqlar, bu xassəmizi də nümunə üzərində tətbiq etməyə çalışaq. Y üstündə mənfi 5-i 9-a yüksəltdikdə Y üstü mənfi 45-ə bərabər bir cavab almış olarıq. Əgər mənfi tam üstü qüvvətin də xassəsini tətbiq etsək, 1 bölünmüş Y üstündə 45 cavabı almış oluruq. Burada isə Z ədədi 3 dəfə qüvvətə yüksəlib, əvvəlcə Z-in kubunu mənfi 2-yə, sonra isə mənfi 4-ə yüksəltmək üçün bu qüvvətlərin üçünün də hasilini tapıb qüvvətə yazmaq lazımdır. 3-ü mənfi 2-yə vurduqda mənfi 6, mənfi 6-ını da mənfi 4-ə vurduqda bilirsiniz ki, 24-ə bərabərdir və Z üstü 24-ə bərabər bir cavab almış oluruq. Uşaqlar, gəlin belə bir
tapşırığı yerinə getirməyə çalışaq, ifadəni eyni əsaslı qüvvətlərin hasili şəklində göstərin və qiymətini tapın. Bu tapşırıq sizin dərsliyinizdəndir. Bilirsiniz ki, 9 və 27 ədədlərini 3-ün qüvvəti şəklində yaza bilərik. 9 3-ün kvadratı olduğundan 3-ün kvadratı yazıb mənfi 4-ə. 27-ni isə 3-ün kubu yazıb 3-ə yüksəltmək lazımdır. Burada da xassələrimizi tətbiq etsək, 3 üstü mənfi 8 vurulmuş 3 üstü 9 alırıq ki, bunun da cavabı yenə də hasilin xassəsini tətbiq etsək, 3 üstü 1-ə bərabərdir ki, bunun da qiyməti bildiyiniz kimi 3-ə bərabər olacaq. Uşaqlar, bu ifadəni isə eyni əsaslı qüvvətlərin nisbəti şəklində göstərməyə çalışaq. Bildiyiniz kimi 16-nı 2 üstü 4 yaza bilərik. 4-ü 2-nin kvadratı və 8 isə 2-nin kubu olduğundan verilən bütün vuruqları eyni əsaslı qüvvətlər şəklinə gətirdik və qiymətlərini hesablasaq, burada qüvvətin də qüvvətini tətbiq etsək, 2 üstü 4-ü mənfi 12-yə yüksəltdikdə 2 üstü mənfi 48, aşağıdakı vuruqlarda isə 2 üstü mənfi 42 vurulmuş, 2 üstü mənfi 9 alırıq. Və bunu da hesablasaq, 2 üstü mənfi 48 bölünmüş 2 üstü mənfi 42 ilə mənfi 9-un cəmini tapsaq, burada da nisbətin xassəsini tətbiq edək. 2 üstü mənfi 48 çıxılmış mənfi 51 yazı belə bir cavab alarıq. 2 üstü mənfi 48 üstə gələk 51 bərabərdir. 2 üstü 3 alırıq ki, bunda cavabı 8-ə bərabər olacaq. Dərsliyinizdəki nümunədə belə bir tapşırıq verilmişdir. İspat edin ki, N tam ədədi üçün 0-dan fərqli A və B ədədləri üçün A bölünmüş B üstü mənfi N bərabərdir B bölünmüş A üstü N ifadəsi doğrudur. Gəlin ispat edək. Bunu ispat etməkdən ötürü mənfi tam üstü qüvvətin tərifini yadımıza salaq. A üstü mənfi N bildiyiniz kimi 1 bölünmüş A üstü N-ə bərabərdir. Gəlin elə burada da mənfi tam üstü qüvvətin tərifini tətbiq etməyə cəhd edək. A bölünmüş B üstü mənfi'nin ifadəsini 1 bölünmüş A bölünmüş B üstündə N kimi yazarıq. Bildiyiniz kimi, öyrəndiyimiz digər qaydaları da tətbiq etsək, 1 bölünmüş A üstü N-in B üstü N-ə nisbətini alarıq və buradan asanlıqla görərsiniz ki, bu ifadənin də cavabı B üstü N bölünmüş A üstü N-ə bərabər olacaq. Və yenə də xassəmizi tətbiq edib, B bölünmüş A üstü N ifadəsini alırıq. Beləliklə də biz ispat etdik ki, A-nın B-yə nisbətinin üstündə mənfi N, B-nin A-ya nisbətinin üstündə N-ə bərabərdir. Gəlin bunu da nümunələrimiz üzərində tətbiq etməyə çalışaq. 4-də 3 üstü mənfi 2-ni, 3-də 4 üstü 2 yazıb qiymətini hesablayaq. Bildiyiniz kimi 3-ün kvadratı 9 və 4-ün kvadratı 16. Buradan da tam hissəmizi də ayıra bilərik. 5-də 7 üstü mənfi 3-ü, 7-də 5 üstü 3 kimi yazıb. Burada da 343-də 125-ə bərabər bir cavab alarıq. Növbəti tapşırığımızda da yenə mənfi 3-də 17 üstündə 1 yaza bilərik ki, bilirsiniz, bunda cavabı mənfi olacaq və cavabımız mənfi 3-də 17-yə bərabərdir. Tam üstü qüvvətin xassələrini biz tətbiq edə bildik. Uşaqlar, mənfi tam üstü qüvvətin tərifini biz keçən dərsimizdə sizinlə yaxşı-yaxşı nəzərdən keçirdik və gəlin mənfi tam üstü qüvvətin tərifinə görə tənasübdən belə bir hasilə də diqqət yetirək. Bildiyiniz kimi, tənasübün əsas xassəsinə görə A üstü mənfi N-in A üstü N-i hasili 1-ə bərabərdir. Tutaq ki, bizim A üstü N məçhul vuruğumuzdur. Məçhul vuruğu tapmaq üçün qaydanı burada tətbiq eləsək, belə bir ifadə alırıq ki, A üstü N bərabərdir 1 bölünmüş A üstü mənfi N ifadəsi də həmişə doğrudur. Növbəti nümunələrimizdə tətbiq etməyə çalışsaq, bu ifadələri hasil şəklində göstərmək üçün A vuraq 5-in kvadratı yazıb, 25 aya bərabər bir hasil almış olarıq. Burada da həmin qaydanı tətbiq etməyə çalışsaq, x üstə gələk y vurulmuş, 3 üstü 4 alarıq ki, bu da 81
ədədi ilə x üstəgəl y-nin hasilinə bərabər olacaq. Növbəti ifadəmizi də hasil şəklində göstərməyə çalışsaq, 27 vurulmuş, 10 üstü 7 yaza bilərik ki, bunu da elə belə saxlasaq, qaydamızı tətbiq etmiş olarıq. Uşaqlar, beləliklə siz bugünkü dərsimizdə tam üstü qüvvətin əsas xassələri ilə tanış oldunuz. Dərsliyinizdəki bütün tapşırıqları nəzərdən keçirməyi unutmayın. Karantin rejiminə lazımınca əməl edin. Hiqienik vasitələrdən düzgün istifadə edin. Ehtiyac olmadıqda evdən çıxmayın. Sağ olun, sağlıqla qalın. Salam, əziz 8-cilər. Bugün sizinlə istilik vermənin ikinci növü olan konveksiyanı öyrənəcəyik. Hər biriniz belə bir hadisənin yəqin ki, şahidi olmuşsunuz. Əlinizdə yanan kibrit çöpü və yaxud da kiçicik bir taxta parçasını qaranlıq otaqda divara tutub, fanarla onu işıqlandırdıqda belə bir prosesi izləyəcəksiniz. Görəsən, yuxarı doğru hərəkət edən nədir? Bax, bu suala cavab vermək üçün diqqətlə dərsimizi dinləyək və müəyyən araşdırmaları edərək orada baş verən hadisəni daha dərindən başa düşəcəyik. İndi ikinci bir sual verək. Nəyə görə qızdırıcı radiatorlar həmişə aşağıda, adətən pəncərənin altında yerləşir? Bax, bu məsələlərə bugünkü dərsimizdə cavab verəcəyik. Daha bir araşdırma ilə bu məsələni daha dərindən öyrənək. Bu araşdırma nədir? Özümüz sadə formada bir fırlanğıc düzəldirik və bu fırlanğıcı diametri 10 cm olan nazik folqadan kəsirik. Gəlin, sizinlə birlikdə həmin fırlanğıca baxaq. Şəkildə gördüyünüz həmin dairəni folqadan kəsdikdən sonra orada 5-6 cm-lik xətlər çəkib 12 yerə bölürük. Böldüklərimizi isə həmin o dilimləri bir tərəfi səthə perpendikulyar olaraq qatlayırıq. Artıq bizim fırlanğıcımız hazırdır. Ondan sonra ortasından, tən ortasından bir deşik açırıq və nazik sapı bağlayırıq. Bütün bunlardan sonra həmin o fırlanğıcımızı hərəkət etdirmək üçün lampa götürürük. Adi lampa da ola bilər, gecə lampası da olar. Lampanı yandırdıq və fırlanğıcı lampanın üzərindən 4-5 cm yuxarıda tuturuq. Tutduğumuz bu prosesi bir qədər müşahidə etdikdən sonra fırlanğıcın hərəkət etdiyini və hərəkətin isə get-gedə sürətləndiyinin şahidi oluruq. Bax, bütün bunların səbəbi nədir? Bu fırlanğıcı hərəkət elətdirən nə idi? Nəyə görə onu adi halda tutanda fırlanmadı, amma lampa üzərinə tutduqda isə bu fırlanğıc fırlanmağa başladı. İndi isə bu prosesi başqa bir araşdırma ilə müşahidə edək. Baxaq, pəncərənin altında yerləşmiş radiatorda bu istiliyin necə hərəkət etdiyi sxematik olaraq təsvir olunub. Aşağı tərəfdə, yəni döşəməyə yaxın olan hissədə olan soyuq zərrəciklər isinərək, fikir verirsiniz, yuxarıya doğru hərəkət edir. Yuxarıdakı isinmiş zərrəciklər aşağı düşərək soyuqlar yenə də fırlanır. Və bütün gün ərzində otaqda belə bir hava axını baş verir ki, siz onu sxematik görürsünüz. Yəni, soyuq aşağıdan, isti isə yuxarıdan dövr edir. Bax, bu hadisəni biz konveksiya adlandıracağıq. Eyni zamanda həmin buna həm konveksiya deyəcəyik, həm də konvektiv axın kimi adlandıracağıq. Konveksiya nədir? İstiliyin, maye və qazların
axını vasitəsilə ötürülməsi prosesi konveksiyadır. Konveksiyada həm enerji daşınır, həm maddə daşınır. Bundan əvvəlki dərsimizdə siz istilik keçirməni öyrənmişdiniz. İstilik keçirmədə zərrəciklərin nizamsız rəqsi hərəkəti nəticəsində istilik çox qızmış hissədən az qızmış hissəyə ötürülürdü. Konveksiyada isə qızmış zərrəcik özü enerjini götürüb daşıyır və yenidən soyuq zərrəcik onun yerinə gəlir. Yadınızdadırsa, istilik keçirmədə belə bir nümunə söyləmişdik ki, siz sinif otağındasınız, hər kəs öz partasında əyləşib və qarşıda müəllimdə olan bir qələmi arxada oturan yoldaşınıza vermək lazımdır. Siz qələmi bir-birinizə ötürərək arxaya ötürmüşdünüz. Yəni, istilik daşınmışdı. Maddə, yəni sizi zərrəcik hesab etsək, qələmi isə istilik hesab etsək, maddə daşınması baş verməmişdi. Amma konveksiyanı həmin misala uyğunlaşdırmaq istəsək isə siz təsəvvür edin ki, birinci partada əyləşmiş şagird qələmi götürərək aparıb arxada oturan yoldaşına verib yenidən geriyə dönür. Həm istiliyi, həm maddəni daşıyır. Bunlar isə mayələrdə və qazlarda mümkündür. Bərk cisimlərdə mümkün deyil. Mayələrdə konveksiyanı müşahidə edək bayaq ki, qazlar idi. Həm lampada göstərdiyimiz misal, həm radiatorun iş sxemini izah edən zaman qazlardakı konveksiyanı müşahidə etdik. Mayələrdə konveksiya isə istənilən qabı, əgər biz ocaq üzərinə qoymuşuqsa, bəli, bəlkə siz evinizdə də bunu müşahidə edə bilərsiniz. Çox hündür, qızdırıcı samavarlar olur. Həmin onların fikir vermişsinizsə, ocaq aşağısında yanırsa da, birinci yuxarı hissəsi isinir. Yəni, siz əlinizi vuranda istinin birinci növbədə yuxarıda olduğunu müşahidə edirsiniz. Görürsünüz, qaz aşağıda yanırsa da, aşağı hissədə göy rənglə verilmiş oxlardır, həmin onlar soyuq mayedir. Yuxarı hissədə isə qırmızı rəng olan isə mayenin isti hissəsidir. Aşağıda isinən qalxır yuxarıya, yuxarıdakı soyuqlar isə aşağıya gələrək konveksiya prosesi baş verir. Bu öyrəndiklərimizi yoxlamaq üçün gəlin otaqdakı havanın konvektiv axın prosesini izah edək. Bəli, otaqda fikir verirsiniz, qızdırıcı radiator pəncərənin altında yerləşib, çöldə hava soyuqdur, qapının aşağı hissəsindən soyuq hava axını döşəmənin üzəri ilə gəlir və isinmiş hava axını yuxarı doğru qalxır. Fikir verdiniz, əgər qapının aşağı hissəsindən biz, belə deyək, qapı açılıb, biz isə oturmuşuq, yəqin bunu müşahidə etmişsiniz ki, birinci üşüyən ayaqlarımız olur. Səbəb odur ki, qapı açılanda aşağıdan soyuq hava gəlir, yuxarıdan isə isti hava keçir. Və bu da qazlarda konvektiv axın prosesini sxematik təsvir etməyə bizə kömək edir. Beləliklə, biz bugün nə öyrəndik? Biz bugün istilik vermənin bir növü olan konveksiyanı, konveksiya zamanı konvektiv axımın baş verdiyini və konvektiv axım o vaxta qədər baş verir ki, tamamilə istilik tarazlığı yaranmış olsun. Bir məsələni də yadda saxlayaq ki, istilik keçirmədən fərqli olaraq konveksiyada maddə daşınması və istilik daşınması hər ikisi eyni zamanda baş verir. Sağ olun, növbəti dərslərimizdə yenidən görüşənədək. Salam uşaqlar, bugün biz Azərbaycan tarixindən, Azərbaycan torpaqları Rusiya və Osmanlı dövlətlərinin hakimiyyəti altında mövzusunu öyrənəcəyik. Keçən dərs öyrəndik ki, Azərbaycan ərazisi 1724-cü il İstanbul sülh müqaviləsi ilə Rusiya və Osmanlı imperiyası tərəfindən bölüşdürüldü. Xəzər sahili vilayətlər Rusiyanın, təbii ki, orada Rusiya idarə üsulu yaradılacaq, digər ərazilər isə Osmanlının
hakimiyyəti altında qaldı. Orada da Osmanlı idarə üsulu yaradıldı. Bugün biz nə öyrənəcəyik? Birinci Pyotr Azərbaycanın hansı sərvətləri maraqlandırırdı? Osmanlıların siyasəti Ruslardan nə ilə fərqlənirdi? Əvvələ görək, Rusiya Azərbaycan torpaqlarında hansı iqtisadi siyasəti yeridirdi? Azərbaycanın Xəzər yanı torpaqlarından həm hərbi, həm iqtisadi məqsədlə istifadə etmək üçün bir sıra ciddi tədbirlər gördü. Rusiyanın əsasən Abşeronun nefti, xüsusilə də ağ neft maraqlandırırdı. Elə buna görə də Bakı qalası işğal olunandan sonra ordu qərargahında neft quyularının siyahıya alınması haqqında sənəd, yəni reyestr hazırlandı. Bu sənədə görə neft quyularının sayı, neftin daşınması, neftin qiyməti və digər məsələlər həmin bu sənəddə təsbit olunmuşdu. Rusiyanın hakim dairələri Azərbaycanın təbii sərvətlərini talan etmək istəyirdilər. Bilirsiniz ki, Azərbaycanın xam ipəyi, pambıq, yun, tikinti materialları, təbii boya rusları çox maraqlandırırdı. Ona görə də bu sərvətləri talamaq üçün də ciddi tədbirlər hazırladılar. Birinci Pyotrun əsas məqsədi ipəkçiliyi inkişaf etdirmək idi. Bunun üçün birinci Pyotr Həştərxanda, Ukraynada, Rusiyanın bəzi yerlərində Azərbaycanın aparılmış tut ağaclarını əkdirdi. Hətta əmr vermişdi ki, kim tut ağaclarını qırsa, edam olunsun. Amma şimalın soyuq iqlimi tut ağaclarının inkişafına imkan vermədiyi üçün Rus hakim dairələri, o cümlədən iş adamları bütün diqqətlərini Xəzəryani bölgələrdə ipəkçiliyin inkişafına yönəltdilər. Birinci Pyotrda Şirvan ipəyini Qərbi Avropaya, o cümlədən İngiltərə, Fransa, Hollandiya və Polşaya ixrac etmək istəyirdi. Rusiya öz növbəsində işğal etdiyi bütün ərazilərdə ticarəti hər vasitə ilə genişləndirməyə çalışırdı. Birinci Pyotr Xəzərin qərb sahilləri çox maraqlandırırdı. Ona görə də birinci Pyotr öz mütəxəssislərinə Xəzər sahilindəki limanları, çayları, əsasən də Kür çayının mənsəbini öyrənməyi tapşırmışdı. O istəyirdi ki, Kürün mənsəbində Peterburq kimi bir şəhər saldırsın. Bu şəhər Cənubi Qafqazın digər dövlətləri ilə əlaqə saxlasın. Eyni zamanda bura Gürcüstandan, Şirvandan tacirləri yerləşdirmək, buranı ilk ticarət şəhəri etmək istəyirdi. Bakı işğal olunandan sonra Bakında komendant idarə üsulu yaradıldı. Rusların siyasəti işğalçı və müstəmləkə siyasəti idi və bunun bariz nümunəsi Bakıya komendant təyin olunan Baryatinskinin siyasətində öz əksini tapdı. Baryatinski tezliklə yerli sahibkarları neft quyularını müsadirə etdi, Bakıda üsyan qalxdı, lakin Ruslar tərəfindən bu üsyan yatırıldı. Komendant üsul idarəsinin yaradılması mənfur qonşularımızın da əlinə bir fürsət olaraq düşdü. Onlar birinci Pyotra məktub yazaraq müraciət edirlər ki, yeni işğal olunmuş ərazilərdə onlara yer ayrılsın. Pyotr da təbii ki, onları himayə edərək Azərbaycanın Xəzər sahili vilayətlərində, o cümlədən Bakıda və Dərbənddə 1724-cü il fərmanı ilə onların yerləşdirilməsini rəsmiləşdirdi. İndi uşaqlar, siz Pyotrun bu siyasətinin Azərbaycan üçün nəticəsini sərbəst surətdə təhlil etməlisiniz. Təbii ki, Rusiya işğal etdiyi əraziləri xammal mənbəyi kimi baxırdı. Hakim dairələr işğal etdikləri ərazilərdən götürəcəkləri gəlirə ümid edirdilər. Amma buna vaxt lazım idi. Və burada Rus qoşunları saxlanılırdı. Təbii ki, Rus qoşunlarını saxlamaq üçün hərbi xərcə ehtiyac var idi. Birinci Pyotrun ölümündən sonra saray əyanları Rus qoşunlarının Xəzər sahili vilayətlərdən çıxarılmasını təklif etdilər. Amma hakim dairələr buna narazı qaldılar. Niyə? Çünki Rus qoşunları bu ərazidən çıxar-çıxmaz, həmin ərazilərdə Osmanlı qoşunları yerləşəcəkdi. Elə buna görə də Rusiya Xəzər sahili ərazilərdə möhkəmlənmək üçün 1727-ci ildə Şamaxının Nabur kəndində Rusiya ilə Osmanlı arasında sərhədləri müəyyən eləyən saziş imzalandı. Bu sazişə əsasən Niyazabad, Cavad, Salyan, Astara, Lənkəran və Qızılağac əraziləri Rusiyanın tərkibinə keçdi. Bir ildən sonra, yəni 1728-ci ildə isə Quba və Təngə Ruslar tərəfindən ələ keçirildi. Osmanlılar Azərbaycanın Xəzər sahili vilayətlər istisna olmaqla digər ərazilərində möhkəmləndilər. Gəlin indi Osmanlı dövlətinin Səfəvi dövləti ilə idarə formalarını müqayisə edək. Birinci növbədə onu qeyd edim ki, Şirvan hakimi Hacı Davud öz vəzifə səlahiyyətlərini açdığına və Qazqomuqlu Surxayn xanla aralarındakı ziddiyyətə görə
vəzifədən alındı və onun yerinə keçmiş müttəfiqi Qazı Qumuqlu Surxay xan Şirvan hakimi təyin olundu. Amma Osmanlılar çox ciddi dəyişiklər etmədilər. Kiçik dəyişiklər etməklə Səfəvi dövlətinin inzibati ərazi bölgüsünü saxladılar. Bu Səfəvi dövlətinin inzibati ərazisi, bu isə Osmanlı dövlətinin inzibati ərazisi. Gəlin özünüz müqayisə edin. Görün, kiçik dəyişikliklərlə Osmanlı ərazi bölgüsü olduğu kimi saxlanılmışdı. Osmanlılarda vilayəti Osmanlı sərkərdəsi, sancaqlıq, mahal və nahiyələri isə yerli feodallar idarə edirdilər. Osmanlılar dövründə torpaq mülkiyyəti formalarında elə böyük bir dəyişiklik olmamışdı. Səfəvi dövlətində olan divan, xas, mülk, vəqf və tiyul torpaqları Osmanlı dövlətində az dəyişikliklərlə olduğu kimi qalmışdı. Osmanlılarda divan və xas torpaqları dövlət torpaqları hesab olunurdu. Yerli feodalların əlində olan mülk torpaqları olduğu kimi qalırdı və Osmanlılara xidmət edən yerli feodallara şərti olaraq bəylik və ağalıq torpaqları verilirdi. Osmanlıların vergi siyasəti də Səfəvi dövlətinin vergi siyasətindən bu dövr fərqlənirdi. Osmanlıların hakimiyyəti dövründə əhali siyahıya alındı və onlar hər vilayət, hər sancaq üçün ayrıca bir qanunnamə tətbiq etdilər. İndi gəlin, Osmanlının vergi siyasətinin Səfəvi dövlətinin vergi siyasətindən nə ilə fərqləndiyini deyək. Bildiyiniz kimi, məhz bu mübarizənin getdiyi dövrdə, yəni Osmanlıların Azərbaycan torpaqlarını tutduqları bir dövrdə, Səfəvi dövlətində çox ağır vergiləri var idi. Vergiləri dəfələrlə artırdıqları və sərt vergi qaydası tətbiq etdiklərinə görə əhali üsyana qalxmışdı. Amma Osmanlıların vergi siyasəti Səfəvilərdən fərqlənirdi. Onlar vergi verməyə imkanı olmayan, ağır vəziyyətdə yaşayan insanlardan müvəqqəti olaraq vergi almırdılar. Sonra hətta Naxçıvan dəftəri deyilən vergi sənədi var idi. Həmin sənəddə qocalar, qadınlar, uşaqlar, hətta zehni əməklə məşğul olan insanlar vergidən azad olunurdular. Ticarət və sənətkarlıq sahəsində olan vergilər isə Səfəvi dövlətində olduğu kimi saxlanılmışdı. Sadəcə Osmanlı dövlətində zaman-zaman vergilər müqatiyyə verilirdi və Səfəvi ərazisində olan yeniçərilər özbaşınalıq edir, vergiləri artırır, əhalinin narazılığına səbəb olurdular. Osmanlı hakimləri bunların qarşısını almağa çalışsa da zaman-zaman mümkün olmurdu. Ona görə də Azərbaycanda xalq azadlıq mübarizəsi başladı. Azərbaycanda mübarizənin passiv forması və aktiv forması həyata keçirilirdi. Passiv formasına əsasən əhali vergi və mükəlləfiyyətləri verməkdən imtina edir və yaşayış yerlərini tərk edirdi. Amma Muğanda, Astarada və Bakıda silahlı üsyanlar baş vermişdi. 1724-cü ildə Salyanda Rusiya əlahinə, Rusiya hakiminin dul qadını Fatimə tərəfindən idarə olunan bir üsyan baş vermişdi. 1727-ci ildə isə Qarabağda Osmanlı əleyhinə üsyan baş vermişdi. Gördüyünüz kimi, Azərbaycanın işğal olmuş ərazilərində hər iki dövlətin mövcud idari üsullarına qarşı müqavimət davam edirdi. Ev tapşırığı olaraq siz Osmanlı və Rusiya dövlətlərinin idari üsullarını müqayisə edə bilərsiniz. Əziz uşaqlar, biz dövlətimizi və ordumuzu qorumalıyıq. Bunun üçün təmizlik, maska və məsafəyə diqqət eləməliyik. Sağ olun, sağlıqla qalın.